Fizikada indiyə qədər irəli sürülmüş ən qəribə fikirlərdən biri işığın həm hissəcək, həm də dalğa ola bilməsi idi. Və 1923-cü ildə Louis de Broglie adlı bir fransız fiziki bu fikrin daha da radikal şəkildə genişləndirməsini təklif etdi. Və əgər dalğa-hissəcək ikiliyi təkçi işığa aid olmasa idi, bu hər şeyə aid edilsə nə olacaq? Bütün maddənin onunla əlaqəli bir dalğası olsaydı nə olardı? Məlum oldu ki, o haqlı idi. Dalğa hissəcək ikiliyinə, maddəyə tətbiqi, kiçik hissəciklərin davranışına hər zamankindən daha dəqiq təhlil etmək üsulunun inkişafına gətirib çıxardı. Həm də bu bizə çox kiçik cisimlərin fiziki xarakteristikası ilə bağlı heç vaxt dəqiq təsvir edə bilməyəcəyimiz bəzi şeylərin olduğunu başa düşməyə imkan verdi. Mən qeyri-müəyyənlikdən danışıram. Mən bir şeyin eyni anda birdən çox yerdə necə ola biləcəyindən danışacağam. Bəli, mən qutuda olan balaca pişikdən danışıram. De Broglie təbiətdə simetriyanın olması fikrinə çox inanırdı. Onun fikrincə, əgər işıq həm hissəcik, həm də dalğa kimi davrana bilirsə, maddə də bunu etməlidir. Üstəlik riyazət işə yaramış kimi görünürdü. Işığın impulsu Planck sabitinin işığın dalğa uzunluğuna nisbətinə bərabərdir. Beləliklə, De Broglie-nin təklifinə görə, eyli tənlik maddə üçün də uyğun ola bilər. Yəni siz onun impulsunu bilirsinizsə, hər hansı bir maddənin dalğa uzunluğunu tapa bilərsiniz. Bunu sınamağın ən asan yolu elektronlardan istifadə etmək idi. İki yarıq təcrübəsini xatırlayırsınız? Bu fiziklərin işığın dalğa kimi davrana biləcəyini göstərdiyi əsas üsullardan bir idi. İki yarıqdan işıq şüalları keçirdiyiniz zaman onlar bir-biri ilə dalğalar kimi qarşılıqlı əlaqədə olur və yarıqların arxasında yerləşdirilmiş ekranda difraksiya naxışı kimi tanınan spesifik proqnozlaşdırıla bilən naxış yaradır. Maddənin də dalğa kimi davrana biləcəyini görmək üçün fiziklər eyni təcrübəni işıq yerinə elektron şüası ilə sınaqdan keçirirdilər. Onlar bu elektron şuxasını 2 yarğı olan lövhədən keçirdilər və bu lövhənin arxasında hər elektron dəyidikcə parıldayan ekran var idi. Onlar aşkar etdilər ki, elektronlar işıq kimi difraksiya naqışı yaradır. Yəni elektronlar özünü dalğa kimi aparır və bir-birinə müdaxilə edirlər. Bu həqiqətən böyük kəşf idi. Bu da Broylin haqlı olduğunu göstərdi. Elektronlar həm dalğalar, həm də hissəciklər kimi davranırlar və bütün digər maddələr, atomlar, molekullar və hər şey. Yenə yəni, havada uçan bir topda Bununun müvafiq dalğa uzunluğu var. Avtomobilizə magistral yolda idarə edərkən onun dalğa uzunluğu var. Hətta bədəninizin də dalğa uzunluğu ola bilər. Bu kainatın insan təcrübəsindən tamamilə ziddir, ancaq bu kvant mexanikasıdır. İndiyə qədər yəqin ki, maraqlanmısınız. Əgər bütün obyektlərin dalğa uzunluqları ola bilsə, niyə biz onları görmürük? Xatırlayın, dalğa uzunluğu Planck sabitinin impulsuna nisbətinə bərabərdir. Lakin Planck sabiti kiçik bir ədəddir və impuls nə qədər böyük olarsa, dalğa uzunluğu da bir o qədər kiçik olar. Çılpaq gözlə görmək üçün kifayət qədər böyük olan əşyaların dalğa uzunluğu o qədər kiçikdir ki, onu nə vaxtsa aşkar edə bilməyimiz mümkün deyil. Məsələn, saniyədə 40.2 metr sürətlə havada uçan 0.2 kq kütləsi olan bir beisbol topuna götürün. Topun dalğa uzunluğu Planck sabitinin impulsuna nisbətinə bərabərdir və onun impulsu kütləsi ilə sürətinin hasilinə bərabərdir. Beləliklə, topa dalğa uzunluğunu tapmaq üçün Planck sabitini topun kütləsi ilə onun sürətinin hasilinə bölmək lazımdır beləcə biz 824 vur 10 üs 35 metr dalğa uzunluğu alırıq. Başqa sözlə dalğa uzunluğunun qiymətini biz onlu kəsrlə yazmalıyıq. 340 daha sonra 824 yazırıq. Bunu təxminən 2.5 vur 10 üs -11 metr olan bir hidrogen atomunun radiusu ilə müqayisə edin. Beləliklə, protonun dalğa uzunluğu ağlasılmaz dərəcədə kiçikdir. Bu qədər kiçik dalğaları ölçmək üçün heç bir yolumuz yoxdur. Ona görə də biz bu topun dalğa olduğunu görə bilməzsiniz. Amma belədir. Bir çox kvant mexanikası maddənin dalğa xassələri və ehtimalları ilə əlaqəlidir. Elektronlarla ikiqat yarıq təcrübəsinə yenidən baxaq. Elektronların yarıqlardan yavaş-yavaş keçməsini icazə versəniz, onlar təsadüfi nöqtələrdə ekrana düşmüş kimi görünür. Yalnız bir müddətdən sonra siz difraksiya naxışını görməyə başlayırsınız. Çünki naxışdakı parlaq zolaqlara uyğun gələn nöqtələrə daha çox elektron düşür. Buna səbəb elektronlar və maddə üçün onların kvant səviyyəsində necə davrandığına aid ehtimaldır. Kvant mexanikası elektronlar, atomlar və molekullar kimi hissəciklərin müəyyən vaxtlarda müəyyən yerdə olması ehtimali ilə maraqlanır. Bu ehtimal elektron və ya atom kimi kvant mexanikası sisteminin bəzi xüsusiyyətlərini əlaqələndirən tənlik olan dalğa funksiyası ilə izah edilir. Tənlik 1920-ci illərdə Avstraliyalı fizikl Erwin Schrödinger tərəfindən hazırlanmışdır. Schrödinger tənliyindən istifadə edən bir çox inkişaf etmiş hesablamalar var. Lakin 3D-nin faydalı olmasının əsas səbəblərindən biri ehtimal nəzəriyyəsi kimi tanınan fəzanın istənilən nöqtəsində hissəciyi tapmaq ehtimalını proqnozlaşdırmaq üçün ondan istifadə edə bilməyimizdir. Atom modellərindən bəzən görə biləcəyiniz elektron buludları haqqında bilirsinizmi? Bunlar atomun elektronları nüvə ətrafında olma ehtimalını göstərir. Onlar ehtimal nəzəriyyəsinin qrafik təsviridir. Yəni buludların formaları Schrödinger tənliyi ilə hesablanır. Kvant mexanikasında ən əsas müzakirələrdən biri hissəcin ehtimal nəzəriyyəsinə sahib olmasının əslində nə demək olduğu ilə bağlıdır. Deyək ki, bir qutuda elektronumuz var. Elektronun ehtimal nəzəriyyəsi deyir ki, verilmiş müddətdə elektronların qutunun müxtəlif yerində olması ilə bağlı müəyyən ehtimal var. Ancaq elektronun harada olduğunu yoxlamaq üçün qutunu açsanız, onu yalnız müəyyən bir nöqtədə olduğunu görərdiniz. Beləliklə, elektronun müxtəlif yerlərdə olma ehtimalı nə deməkdir? Kvant mexanikası mən qəribə və anlaşılmaz olduğu yerdə budur. Bir çox fiziklər hesab edir ki, elektronlar heç vaxt müəyyən bir yerdə deyil, ən azından siz ona baxana qədər. Bunun yerinə bütün bu fərqli yerlərdə eyni anda olur, ancaq yenə də yalnız bir elektrondur. Sonra elektronu bu şəkildə müşahidə etdikdə və ya ölçəndən sonra görürsünüz ki, o yalnız bir yerdədir. Onu ölçmək elektronu bir nöqtədə olmağa məcbur edir. Bir hissəcin eyni anda birdən çox yerdə ola biləcəyi ideyası kvant superpozisiyasının bir nümunəsidir. Eberl bu fikri Şrödinger pişiklə etdiyi məşhur nəzəri təcrübəsində araşdırmağa çalışırdı. Təcrübə belədir: bir qutuda yalnız radioaktiv atom parçalandıqda zəhər buraxan bir cihazla bir pişik var. Kvant superpozisiyasında deyilir ki, atomun hansı vəziyyətdə olduğunu və buna görə də zəhərin buraxılıb-buraxılmadığını bilmədiyiniz müddətçə pişik eyni anda həm diri, həm də ölüdür. Şrödinger bu təcrübəni ideyanın gülünc olduğunu göstərmək üçün ortaya atdı. Bu gülüncdür, lakin yəqin ki, doğrudur. Bu, dünyanı təcrübədən keçirmə tərzimizə tamamilə zidd olan şeylərdən yalnız biridir. İndi deyək ki, siz elektronu ölçmüsünüz. Heisenberg qeyrəməyəllik prinsipinə görə bu ölçmədə hələ də qeyrəməyəllik olacaq. Bu prinsip deyir ki, ölçmə alətiniz nə qədər yaxşı olsa da, siz ancaq bir qutudakı elektronun mövqeyini və impulsunu müəyyən dəqiqliyinə qədər bilə bilərsiniz. Siz elektronun mövqeyini impulsundan daha çox dəqiqliklə ölçə bilərsiniz. Əgər siz elektronun impulsunu dəqiqliklə ölçsəniz, onun mövqeyini bilməyəcəksiniz. Nə üçün? Bunun dalğa və hissəcik məsələsi ilə çox əlaqəsi var. Daha əvvəl dediyimiz kimi, dalğanın impulsu Planck sabitinin dalğa uzunluğuna nisbətinə bərabərdir. Beləliklə, əgər siz elektronunuzu dalğa kimi təsvir etmək üçün dalğa funksiyasından istifadə edirsinizsə, onun dəqiq impulsunu bilə bilərsiniz. Problem ondadır ki, dalğa yayılır və dəqiq mövqeyi yoxdur. Beləliklə, elektronu onun impulsunu ölçməyə imkan verən şəkildə təsvir etməklə, onun mövqeyini ölçmək haqqınızı itirirsiniz. İndi siz elektronu hissəcək kimi təsvir etməyə və onun mövqeyini bu şəkildə dəlt etməyə cəhd edə bilərsiniz. Lakin sonra istifadə etdiyiniz tənliklər sizə elektronun impulsunu ölçməyə imkan verməyəcək. Beləliklə kvant fizikləri dalğa paketi kimi tanınan, hamsi birləşən dalğalar toplusundan istifadə edib elektronları təsvir etməkdə ən yaxşısını etməyə çalışırlar. Onlar ölçməyə çalışdığımız elektron kimi kvant mexanikası sistemini təsvir edən müxtəlif dalğaları hesablamaq üçün Şrödinger tənliyinə istifadə edirlər. Bütün bu müxtəlif dalğalar bir-birinə əlavə edildikdə siz elektronun mövqeyi haqqında bir fikir əldə edə bilərsiniz. Ancaq elektronun impulsuna gəldikdə bəzi qeyri-müəyyənliklə qarşılaşacaqsınız. Beləliklə mövqe və impulsu birlikdə nə qədər dəqiq ölçə biləceğinizin bir limiti var. Məlum olub ki, ən azı Planck sabitinin 4 dəfə piyə bölünməsinə bərabər bir qeyri-müəyyənlik olacaq. Klassik dünyada bu qeyri-müəyyənlik o qədər də böyük məsələ deyil. Məsələn, iş masanızın enini ölçürsünüzsə, qeyri-müəyyənlik heç bir əhəmiyyət kəsb etməyəcək qədər kiçikdir. Atomlar və ya elektronlar kimi kiçik şeyləri ölçməyə çalışdığınızda, bu əsl problem ola bilər. Siz həmişə bir elektronun mövqeyini istədiyiniz qədər dəqiq bilə bilməzsiniz, çünki o zaman onun impulsu haqqında daha az bilmiş olacaqsınız. Beləliklə, kvant mexanikası bizə hissəciklər haqqında nə qədər öyrənə biləcəyimizə dair məhdudiyyətin olduğunu söyləyir. İnsanlar kvant mexanikasının qəribə olduğunu deyəndə zarafat etmirlər. Kvant haqqında nə qədər çox öyrənsəniz, bir o qədər çox qəribəliklərlə qarşılaşacaqsınız. Ancaq yenə də bu çox kiçik şeylərin davranışını təsvir etmək üçün ən yaxşı yoldur. Bu gün siz dalğa-hissəcik ikiliyinin maddəyə necə aid olduğunu öyrəndiniz. Schrödinger tənliyi və ehtimal nəzəriyyəsi haqqında da danışdıq. Nəhayət, Heisenberg və qeyri-müəyyənlik prinsipini də müzakirə etdik. Crash Course Fizika BP Estragamsız studiyalar tərəfindən hazırlanıb. Onların kanalına da keçid edib maraqlı videolara baxa bilərsiniz. Məs bu bölüm isə Doktor Sheldon'ın studiyasındakı dəyərli insanlar və bir o qədər möhtəşəm qrafika komandası olan Scott kafe lärsiyə gətirilib.